Mən İsmail Vilmar Yaysınoğlu 1999-cu ildə Şəmkir rayonu Zəmcirdaxan kəndində anadan olmuşam. Başımıza belə bir haqqı hesab gəlir. Mən uşaqlıqdan atasız böyümüşəm, yetim böyümüşəm. Yəni uşaq vaxtından işləmişəm ki, anama kömək olum, anama dəstək olum. Yəni mən böyüdüm, boya başa çatdım və hərbi xidmətə yola salındım. General Mayor Polat Həşimov şəhid olan yerdə, Allah rəhmət eləsin, 44 günlük müharibədə iştirak eləmişəm. Mən hərbi xidmətdən gələndən sonra Nərminlə tanış oldum. Ağdamın Quzanlı kəndinə gəlmişdim. Orada Nərmini gördüm, paltar mağazında paltar alırdı. Orada gördüm, çox xoşum gəldi. Ondan sonra bunu xəbəri olmadan, özünü xəbəri olmadan onu 2 ay xəbərim olmadan 2 ay yoldaşım məni qıraqdan izləyib, istəyibdi. Yəni sonradan qarşıma çıxıb mən sevgisini etiraf eləyibdi. Necə oldusa, yəni sonradan mən də ona sevdim, istədim, bir-birimizi istədik. Ailə həyatı qurmağı planlaşdırdıq, xəyallar qurduq. Nərmin görəndə yəni bir könüldən min könülə aşiq oldum. Yəni istədim ki ailə quraq. Yəni deyirdim ki, bir dənə bu qız mənim olmalıdır, fisi qutardı. Və axır ki, biz 2022-ci ildə evlənmək qərarına gəldik. Amma bu bizim üçün heç də asan olmadı bu evlənmək. Qız gəlin ailəsi də kasıb idi, biz də kasıb idi. Onlar toy eləyənmədilər, ona görə də Nərminlə belə qərara gəldik ki, götürüm qaçırdım. Bacısının evinə qaçırdı, gəldi yora. 17 gün orada qaldıq. 3 gün toyumuza qalmış, yəni xına yaxdıya hazırlaşırdıq, yəni onların xəyalını qururduq. Əllərimə xəyəri xına yaxlacıydı. Axşam qaz sızmasından partlayış oldu. Yəni anidən yandıq, yəni bu vəziyyətə düşdük. Şu qaranlıq gecənin bir sonu olmalı. Şu yağmurun, şu kışın. Karanlık gecenin bir sonu olmalı. Təsəvvür edin ki, yani o evdə bacım Cizad hamısı evlərin evdə idi. Amma heç kimə heç nə olmamışdı. Yani. O evdə ancaq biz ikimiz yandıq. Və biz ikimiz də 2 ay xəstəxanada yatdıq. Mən komadan ayılandan sonra ən birinci Nərmin tanımadıq özümüzü, yəni ailə özümüzü tanıya bilmirdik. İlk ailəmdə özüm, yəni gözüm Elmar axtardı. Yəni Elmarı soruşdum orada tibb bacılarından. Yəni ağrıyırmı, vəziyyəti necədir, onu öyrəndim. Bütün ağrılarımı, acılarımı yəni bir kənara qoyub, yəni yoldaşımı görüb, yoldaşımla yəni əl-ələ tutmaq istəyirdim. Biz hər gün xəstəxanada bir-birimizin yaramıza baxırdıq, bir-birimizə təsəlli verirdik ki, yəni Allah böyükdür, hər şey yaxşı olacaq. Biz xəstəxanadan çıxıb evimizə gələndən sonra bütün insanlar bizə elə qəribə-qəribə baxırdılar ki, yəni biz də pis olurduq. Amma elə özümüzə elə bir təsəlli verirdik ki, elə bir güc gəlirdik ki, yəni deyirdim ki, inşallah hər şey yaxşı olacaq, səbr eləyin. Çox əziyyət çəkirəm, yəni yaralarım mənə qolum imkan vermir, heç bir iş görəm. Yəni qaynanam, baldızım mənə kömək eləyir, yoldaşım dəstək olur, yəni ev işlərində. Heç bir işi, yəni ürəyim istəyən kimi heç nəyi edə bilmirəm. Nərminlə biz o qədər xəyallar qururduq ki, yəni toyumuz belə olacaq, belə oynayacaq, belə mahnılar qoşaracaq. Bugünkü günü bizim Nərminlə ən böyük arzum, yəni bu evdən vağzalla çıxmaqdır, toyumuz olsun, başqa heç nə istəmirəm. Toy üçün alınan bütün əşyalar hamısı işbanelin üstündə qalır. Nərmin hər gün ona baxıb ağlayır. Ona görə istəyirəm ki, Nərminin bu arzusunu gerçəkləşdirəm. Yəni mənim də hər bir qız kimi yəni arzum idi ki, gəlinlik paltarımı geyinim, evimizdən vağzalı ilə çıxım. Bütün arzularımız yəni gözümüzdə qaldı. Yəni biz çox şey istəmirik. Yəni bir istəyimiz bizim odur ki, toyumuz olsun.
O ev sizin evinizdi mi orada? Bacının evidir. Senin evin yoxdur. Zəhmət olmasa mikrofonu götür və hündürdən danış. Oğlum, sən döyüşən oğulsan bir səsin köyün çıxsın. Görmürsən, xoş qədəm danışanda yer yerindən oynuyor. Və sən döyüşmüsən, əlinə silah almışsan, səsini çıxart. Nədən utanırsan? Bugün hamının qarşısında üzü ağ olanların elə birincisi sənsən, birincisi. Bax, burada oturubdular ki, hani gənclər var mı burada? Yox, gənclər yox. Olsa deyərdim sənsən. Danış, o ev sənindir mi? Mikrofonla oynama oğlum. Siz axı söndürdünüz, ona göre işləmir. Mikrofon ora yanılı qoyulur. Toxunmayın, mikrofonu onu yandırmışlar. Basın, yandır onu. Tamam, toxunma. Başka hiç ne eləmə. Al sadece, yaxın tut, danış. Bəli, xoş qalın, xanım. O evinizdən danışdı, ev sual verdim ki, o ev... Bacımgin evi de ev, yanan ev, bacımgin evi de. Atan, anan? Atam rəhmətə gedibdi. Bəs anan? Anamdır, bir dən anamdır, yoldaşımdır, bir də mənəm. Bacının evində qarsız çəkmə də, geniş həyatını mənə danışdı, qurban ol, həyatını danışdı. Nənəmgin evində yaşayırıq. Hə? Nənəmgin evində, həyatını evində yaşayırıq. Anan da yanındadır da? Bəli, bəli. Üçümüz yaşayırıq bir evdə. Bəs bacın özü harada yaşayır? Bacım ailəlidir, köçübdür. O yanan ev bacımın evidir. Qız ora qaçırmışdı. Bəs Nərmin, sənin ailən yoxdur? Var. Var, bəli. Toxunmayın, mikrofonla toxunmayın. Aha. Atan, anam, bacın, qardaşın, danış Nərmin. Anam, atam var, bacılarım, 4 bacıyıq. Gülxanım, kömək elə, o mikrofonu tut. Evin axırıncı qızıyam. O biriləri ailəlidir hamısı. Bəli, onlar ailəlidir. Paltarlarını necə yuyursan, necə... İndi bir yerdə yaşayırsınız da? Bəli, yoldaşım yuyur paltarları. Yəni, hər şey yoldaşımı görür qayınla. O yandınız, böyük bir hadisə oldu. Ondan sonra toy oldu mu? Xeyr, olmadı. Toy olmadı? Xeyr. İndi məndən nə istəyirsiniz? Kömək istəyirik, yəni. Hər gənc nəsir kömək bizdə yəni, arzularımıza çatmaq istəyirik. Nədir arzularım, Nərmin? Bir-bir sada. Yəni, heç yerə çıxa bilmirəm, deyə tanıram. Sonra? Yəni, hər gənc qız kimi mən də gəlinlik giymək istəyirəm. Gəlinlik giymək istəyirsən. İstəyirsən toyun olsun. Bəli. Ailə kömək eləyir mi atan, ana? Gəlib gedirlər, onlar da yəni maddi cəhətdən zəifdir. Yəni ona görə... Bu hadisədən sonra münasibət... Əməliyyat oluna bilərsən, bitə bilər. Yəni, imkan olmadığı üçün həkimə, yəni xəstəxanadan çıxan o sırə heç ərə gedə bilməmişik. Bədənin neçə faiz yanıb? Mən xəstəxanada dilər 85 faiz yanmışdım. Oh.
Yoldaşım da 95%. Siz yatmışdınız o hadisə baş verəndə? Ya 16-sından 17-sinə keçəndə də səhərə yaxın yatmışıq. Mən bilmirəm, burada həkimlər var mı? 95%, 85%. Ümumiyyətlə, sağ qalmaqları möcüzədir. Xüsusilə qızımızın, əgər o dediyi dəri səthi, bədənində də var yanıqlar qızım, çapıqlar. Bədəndə yanıqların yeri sağalıb, sadəcə olaraq boyundan yuxarı. Belə çapıqlar da boyunda üzdə qalıb. Bu sağ qalmaqları Allahın bəxşidir yəqin. Yəni, bir möcüzədir. Çünki də, yox, ümumiyyətlə dediyi faizdədirsə, amma belə görüntüdə də yenə az deyil, doktor. Yəni, böyrək nəcəb sıradan çıxmayıb bu yanıq həcmində. Çünki bu adətən böyrəklər birinci sıradan çıxır belə olanda, çünki yanığın fəsadları kimi. Sağ qalmağınız həqiqətən də Allahın bir iltifatı. Bir Hind filmi var, bilmirəm, yadınızdadır bu Həqiqət, Sevgi və Məhəbbət, belə bir Hind filmi var. Orada yanıq üzlü qızlar Aç Kapurun filmlərindəndir. İlk girəndə o yadıma düşdü, o film çox gözəl filmdir. Orada daxili aləmlə zahiri obrazın uyuşmaya biləcəyi haqqında filmdir. Oğlan qızın səsini eşidir, özünün yanığını gizlədir qız həmiş ondan. Sonra açır göstərir, belə maraqlı filmdir. Allah köməyiniz olsun, bilgəliyiniz qaim olsun. Bayaq siz də danışanda ona demək istəyirin, dediniz, yer olmadı demək, amma bir cütlük sevgi üzərindədirsə, istəyir ailə formatında olsun, istəyir hələ olmasın, olacaq, onu heç kim dağıda bilməz. Dağılmış zaten dağılacaq, orada söz olmayacaq. Ama sevgi üzerinde kurulan cütlükler dağılmaz. Sağlık olsun. Xəqayin doktor, əməliyyat 95-85%. Yani burada dərinliyindən asılıdır ve sözün düzü o kadar deməyinə yönə baxmayaraq, mən o kadar faiz görmürəm. Mən də məhəttəl qaldım, 95% dedi. Yani, bəli, dərinlik söhbəti də var, bəli. Dərəcə çapıqla bu çap yanıq çapıqları 3-cü dərəcəli yanıq səthindən xəbər verir. Yəni dəri, dəraltı və belə yanıqlar olanda belə olur. Dəraltı da ki yanırsa çox həcmdən çox o dərinlik vacibdir. Ona görə ki dərinin özü də nəfəs alır və o çapıqlar, yanıqlar ucu o dəri nəfəs almağını qoymur. Amma mən yenə də o mümkün olmayan bir rəqəmlər deyirlər xanımlar. İndi yenə xanım yəni də araşdırmaq lazım. Məncə ilk toy haqqında düşünək. Mən bir dənə sualım var elə toyla bağlı. Birinci elə mənim ağlıma gəldi ki, yəni bu hadisə oldu, hadisə başladı. Amma toy eləməyimizin çətinliyi nədir? Konkret nə idi? Yəni ki, nə mani günü, oldu? Hə də, yəni qohumlarımız var, ailəviz var. Belə hadisə baş verəndən sonra insanlara daha da, məsəl üçün, qohumlar istəyər dəstək durmağa ki, o toy baş versin. Yəni, konkret nədədir toy eləməyimizin problemi nədir? Sırf buna görə, əvvəlcə maddi almaq istəyirsiniz. Mən elə bildim, nəsə, bunlar maddi cəhətdən nəsə bir çətinlik çəkir. Əlbəttə maddi cəhətdən görmürsünüz ev eşik nə gündədir. Yox, o mənada demirəm. Yəni bacısının evinə iyi sığınıb. Nə qədər olsa da qohum əqraba dəstək durabilir. İndi hansı qohum əqraba, qohum əqrabıya? Eynurənin qohum əqrabanın gözü önündə aparıb özündən 16 yaş kişiyə ərə veribdilər. Yazıq qız başını götürüb qaçıb, başına müsibətlər gəlib. Hansı qohum əqrabadan danışırsınız? İndi qohum əqraba yoxdur. Burada, İndi özüm var. Burada sizə müraciət çox düzgündür. Çünki mən burada şuuraltı başqa məqamlar görürəm. O ayrı məsələ, xanım bayaq çox gözəl dedi ki, burada estetik, plastik, cərrahi, əməliyyat məsələsi ehtiyacı ola bilərmi? Bilər. Əslində, bugünkü cərrahiyyə, indi bilmirəm, bu hansı yolla bu istiqamət seçiləcək. Bizdə burada həkim yoxdur, estetik, plastik, cərrah. Amma yəni ekran qarşısında oturub baxan xəstəxanalar, bəlkə kimsə deyə bilər ki, mən bu əməliyyatı öz boynuma götürürəm. Valla, mən həmən xəstəxananın reklamını da eləyərəm. Pulsuz, parasız rəhbərliyimizdən təbii ki, onun iznini aldıqdan sonra edərəm. Yetər ki, 44 günlük müharibədə döyüşəm, bax bu Elmarımın, sonra onun sevgilisinin, yarının, həyat yoldaşının, sevdiyinin bu problemi həll olur. Həm estetik tərəf, həm də funksional pozuntular da var, mən onu görürük. Və mən toy məsələsi asandır.
O asandı. Kömək də asandı. Burada elə biz hamımız yığışıb o toyu deyərik. O evinə cehiz də verərik sənə. Hər şey edərik. Amma xəstəxanalardan kimsə Azərbaycanda bu dəqiqə estetik cərrahiyə çox yüksək səviyyədə təmsil olunur. Örnək ailə modelidir, sevgi modelidir. Nə qədər neqativləri biz təqdim eləməliyik. Buna istənilən xəstəxana, imkanlı şəxslər yardım edə bilər. Mənə gəlir ki, o estetika, müasir tip öhdəsindən gələ bilər onlardasın. Ən azı 70%-ə qədər mən tam gəlməsə də müəyyən yəni vallahi da Məhəmməd Əli indi mən bayaq o danışdığım o da yəni məsələlərdə yəni o tiplərə elə pul xərcləməkdənsə bax bu cür sevgi dolu və bir örnək olan bir-birindən ayrılmayan ailəyə mən xərcləyərdim şəxsən. Yəni bu biz oğlan da təyiz olub bu onlara soruşduğum Nərmin oldu. Məhəmməd Əli bəy Deyirəm, nəzərə alsaq ki, oğlan da vuruşubdur, bir qəhrəmanımızdır. Ona onsuz da qazi, yəni bu veteranlara hamı dəstək olur və bu iki qat onun bir cəmiyyətin məsuliyyətini artırmalıdır bu məsələ. Yəni, mən döyüşübdür, məncə vəsiqəm var, veteran vəsiqəsi var, aha, veteran vəsiqəsi var. Elmar, gəl ümid edək ki, bizi izləyənlər var xəstəxanalardan. Dediyim kimi, rəhbərlikdən icazə alıb pulsuz reklamını belə edərəm bu ailə üçün. Yetər ki, biz bu davalı ailələrdən daha çox, mən istəyirəm bu cür bir-birinə sevgi dolu, örnək ailələr bura çıxsın. İnanın mənə ki, mən istəmirəm. Bax, indi görürsünüz, özləri müraciət edib, geri qaytardım mı sizi? Yox, dərhal qəbul etdim. Dərhal qəbul etdim. Çünki mən istəyirəm ki, biz örnəkləri göstərəyək sizə, örnəkləri. O ailəsini qoyan, qaçan, gedən, ailəsi ilə yola getməyən, hansı ki burada izləyirsiniz. Baxın onlara, görün necə bir-birinə sarılıbdılar. Bir dənə psixoloji məqam var, sual vermək istəyirəm oğlana. Qardaş, sən yanmasaydın, xanım yansaydı, yenə bu məsələni seçərdim, belə olardım. Yəni, ikiz də yanıbsınız da. Mən bu xanım üzr istəyirəm da. Yəni, sənə heç nə olmasaydı demək istəyirəm. Mənə heç nə olmasaydı, xanım genə, Allah eləməsin, Kaliskada doğsaydı, mən ömrümün axırına kimi bunu, yəni, kırməzdim, yanında sağlayardım. Halal olsun.